İnsan ki gözünü açdı, ondan sonra ağzını bağlamaq çətin olur. Torba deyil ki büzəsən. Ona görə də atdığın addıma, ağzından çıxardığın sözə görə diqqətli olmalısan. Sənət adamları da gördüyü işlərdən çox, görmədiyi işlərlə daha çox danışılır. Son zamanların aktual dedikodusuna çevrilən Kərimlə Renkanın yataq görüntülərindən elə səbəbkarın özü danışdı. Mən bu həyata gəlmişəm ki, ailəmi bir-birinə qatım deyən müğənni Kərim Abbasov səsli-küylü yaşamı çox sevdiyini deyir. Elə son günlər rəqqasə Renka ilə yayılan görüntüləri ilə ifaçı öz arzusuna çatmış olub. Bu nə bəladı düşmüş ya Allah. Nə bilim, bir işə düşdük də. İşin başına iş gələr, bunu deyib bizə keçsinlər də cəmat. Oldu da. Sevginin dünəni yoxdur, düşünən Kərim, məhəbbətin qığılcımlandığı andan danışdı. Amma yarandı da, yarandı. Belə bir, deyək də, yəni, birdən-birə bir alovlu bir yarandı və arxasını saxlaya bilmədi. Müsahibimizin fikrincə, qara piyar da elə müğənninin uğurudur. Bəzi həmkarlarına da söz atmaqdan qalmayan ifaçı özü ilə onları müqayisə elədi. Əslində, nə xoş mənim halıma, mən bir dənə səhv söz deyim. Valla, sənətçilər var ki, o qədər işlər görürlər, o boyda proyekt çəkir, məsələn, ya klip çəkdirir, giyinir, pul tökür üstünə, gözə görsən bir, hətta adını belə bilmirlər. Əgər mənim hansısa bir işim, ya hansısa bir danışığım, ya hansısa bir layihəm səsküy yaradırsa, o müğənninin uğurudur, istər pis, istər yaxşı. Artıq əgər sənin haqqında danışırlarsa, sən bilginən ki, sən kimdəsə ya qıcıq oyatmısansa, ya sevgi oyatmısansa, bu sənin artıq qalibiyyətindir. Yayılan görüntülərdən sonra el üzünə çıxsa da, ailəsinə buraxılmayan səbəbkar görün hansı vəziyyətdə yaşayır. Hə, üzümdən görsənirəm. Vay, vay, vay. Qalmışam qapı arxasında, uşağın qoxusuna həsrət qalmışam. Deyiblər, get, dönmə geri. Oxudular mənim üçün yola saldılar. 5 fişimi də vermədilər, deyib bir dənə belə çıxmışam. Qalıram indi işçim gildə. Dediyi sözlərdən sonra haqqında daha da çox danışılmaqdan ehtiyat edən Kərim, bunların bir zarafat olduğunu söylədi. Şəxsi həyatında hər şeyin yağ kimi getdiyini söyləyərək işin əsl mahiyyətini açıqladı. Evli olduğuma görə qabağımda müəyyən embargolar var idi və embargonu keçməyi keçə bilərdim. Qadın qorxusu ya arvad qorxusu deyildi, sadəcə hörmət var ortada. Hörmət var. Ailə elə bir şeydir ki, onu hər şey gün, bugün qurdun, sabah dağıtdın, elə şey olmur. Simbolü mənim kimi bir adam, ona görə ki, ikinci ailəmdir. Üçüncü ailəyə fikrim, niyyətim yoxdur. Ona görə ki, taşıyamam zaten, taşıyamam. Ona görə də gəri bu münasibəti gətirib o yeri çatdırmalıydın ki, sən hə cavabını aldım, qaçdım. So, odur, budur, qaçmışam, işimi də həll eləmişəm. Klipdəki tərəf müqabili Renkanı yerə göyə sığdırmayan ifaçı profesional işin ərsiyə gəlməsindən söz açdı. Mahnı İsmail'a aiddir. İsmail, bilirsiniz ki, O Səs Türkiyədə çıxış eləyən İsmail dostumuz, Sumqayıtlı balası, o yazdı. Aranjman hamısı olunub Türkiyədə. Skripkaları yazan hamısı Tarkanın musiqiçilərdir. Skripaçları orada işləyənlər. Musiqisi sözləri İsmail'a məxsusdur. Oxudu Kərim, əslində bu mahnının da bir tarih, bəlli tarixi var. Bu mahnı 5 il bundan qabaq yazılıb. O ilk dəfə bu mahnı mənə göstəriləndə, mən bu mahnı üçün ürəyim getmişdi. Sadəcə mahnının bir dənə elə bir qiyməti var idi ki, o qiymət mənə stop deyirdi. Renka çox profesional aktrisadır. Mən sizə bir dənə söz deyim. Mən hələ bir yerlər vardı çəkimlərdə ki, mən orada itirirdim özümü. Necə itirirdim? Biraz o şey var da mənim içimdə, o biraz ayıbdır. Mən bu onlar var. O ayıbı, sonra o kompleksi içimdən Renka çıxardırdı ki, o qədər gözəl obruzlar verirdi ki, qız oynayırdı da, yəni konkret. Və onu çəkməyimdə çox sevindirici haldı ki, klip uğurlu alındı. Tənqidlərdən nəticə çıxartmayıb. Əksinə, ilhamlanan Kərim növbəti layihəsində nələr edəcəyini dedikcə, adamın lap tükləri biz-biz olur. Bundan sonraki bir yaxın bir ayda təzədən yeni klipimin çəkilişləri başlayır. Orada sırf mənim, yəni də orada... Bəlkə, bu bursunda yəni bir mayka giymişdim əynimə. O bursunda onu da giymiyəcəm. Kə
Kərim ekran işini ərsiyə gətirən əmkarı Nicatı isə tərifləməkdən doymadı. Onu xarici rejissorlarla tərəzidə müqayisə edən ifaçı heç də fərq olmadığını dedi. Bu qədər tərifdən sonra Kərimin ağız dolusu danışdığı həkim, müğənni və nəhayət rejissor Nicatın da fikirlərini öyrəndik. Kərimi mən ilk dəfə burada aktyor kimi kəşf elədim. Mənə elə gəlir, Kərim istəsə, Kərimdən çox yaxşı aktyor alınır. Və qəribə bir şey var idi, bizim öz iş metodikamız var. Biz hər məkanı quranda bir yarım saat, bir saat işıq qururuq. Mən bilirəm ki, Azərbaycanda biraz müğənnilər hövsələsi olmur. Kərim deyirdi ki, nə qədər lazımdır, gözləyərəm. Biz başladıq gün orta çəkməyə, saat 12-1-də başladıq. Səhərsi gün 6-ya qədər çəkdik, 12 saat dayanmadan çəkdik. Təsəvvür edirsiniz, bir evin içində, özdə evin içi hər dəfə işıq qurulurdu, hər məkanda işıq qurulurdu. Çox, mən deyirəm ki, maraqlı oldu, yəni hövsələli adamdır. Kərim bundan sonra kliplərini ancaq Nicata həval edəcəyinə dair söz verdi.